Türkiye'nin Çanakkale zəfərinin 107-ci, İstiqlal Marşının yazılmasının 101-ci il dönümü münasibətiylə qardaş ölkənin Gəncədəki baş konsulluğunda tədbir keçirilib. Tədbirdə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk, şəhər rəsmiləri və ziyalılar iştirak ediblər. Şəhidlərin ruhuna dualar oxunduqdan sonra Çanakkale zəfərindən danışılıb. 44 günlük vətən müharibəsi ilə 107 il əvvəlki qələbə arasında paralellər aparılıb. Həmçinin Çanakkale zəfərində də Türkiyə-Azərbaycan qardaşlığının vəhdətinə diqqət çəkilib. Türk tarihinin və dünya savaş tarihinin önemli dönemeçlerinden biri Çanakkale Zaferi. Bu ülkemizin varoluş mücadelesiydi. Aynı zamanda 200 yıllık duraklama döneminden sonra ülkemizin tekrar dünya savaş sahnesine çıkarak kahramanlığını gösterdiği bir tarih 18 Mart 1915. Tədbirdə eyni zamanda İstiqlal Marşının müəllifi Mehmet Akif Ersoy haqqında qısa metrajlı film izlənilib. Daha sonra Gəncə Uşaq Evinin sakinlərinin ifasında Azərbaycan-Türkiyə qardaşlığına həsr olunan şeirlər səsləndirilib.